Depressiya əlamətləri olan insanlar, ruhi sağlamlıq problemi olmayanlara nisbətən daha çox ürək xəstəliyi və iflic olma riski altındadır. Bu barədə British Heart Fondation Cambridge Universitetinin araşdırmasına istinad edərək məlumat yayır. Alimlər əvvəllər ürək problemləri ilə qarşılaşmayan yarım milyondan çox insanın tibbi qeydlərini təhlil ediblər. Tədqiqat iştirakçıları son iki həftədə əhval-ruhiyyə və depressiya yaşaya biləcəkləri ilə bağlı suallara verdikləri cavablara əsasən qiymətləndiriliblər. Bu simptomlardan əziyyət çəkənlərə yüksək, qalanlarına isə aşağı bal verilib. 10 il sonra mütəxəssislər ən ağır depressiya əlamətləri olan insanların sonradan ürək problemlərinə daha çox meyilli olduqlarını müəyyən ediblər. Bu, depressiya ilə əlaqəli hisslərin gələcəkdə ürək problemləri və insult ehtimalı ilə əlaqəli olduğuna dair bugünə qədər göstərilən ən böyük dəlildir, deyə Professor Emmanuel de Angel Antonio bildirib. Hüseyin, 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 Hüseyin.